da gözləyirəm. Qız eləcətdir ki, görən olmasın. Gələcəksən? Ha, gələcəm. O kimdir Rəşidənin yanında? Sən onu tanıyırsan? Doğrudan elə Rəşidənin yanı kimdir bu? Gedək görək bu oğlan kimdir? Sən mənə məktəbi yerini göstər, mən sənə şokolad verəcəm. O, qızı aparır, qızı aparır. Tezcə, tezcə, qızı aparır. Qaqaş, bir dəqiqə dayan, bir dəqiqə dayan. Qaqaş, bir dəqiqə dayan, qızı hara aparırsan. Sən o qızı tanıyırsan, o qızı aparırsan. Tanıyırsan. Heç, amma sənin yerini göstərirdi. Məktəbin yerini göstərməyə başqa adam tapanmadın. O balaca uşaqdır, o haradan bilsin məktəbin yerini? Qaqa, uzaq dur biraz, mən bilirəm nə edirəm sən. Rəşidə, sən bu oğlandan uzaq dur. Bu oğlan yaxşı oğlan deyil, sən qırağa çəkin. Səni kim göndərir, düzündür, səni kim göndərir? 100% bu açıfır adamdır. Akif göndərib. Hə, mənə Akif göndərib. Balaca qızdan nə istəyirdin? Hara aparırdın onu? Düzünü de. Yaxında məhkəmədir. O qız çox şeyləri bilir. Məhkəmədə deyə bilər.